bağlı olsun. Namazın ağanın zuhurun o təcirlər artırması həqqində, zalimlərin məhvi nabud olması həqqində inşallah ucalı sələvat zikredir. Çox sağ olun. Cəfəri heyət, qurşunun salamatlığı haqqında sahaba zikir edəyəm. Sonda bir daha zəhmət çəkir öz dəyərli vaxtlarını burada keçirdiklərinə görə qonaqlara, kənd cəmatına öz təşəkkürümüzü bildiririk. Allah Teala hamımız ağanın köməkçisi olmağından nəsib etsin. Bayramınız mübarək olsun. Çox sağ olun.